adətən qəbul imtihanına Qazan xanın islahatları ilə bağlı çaşıcı sual üçün. Hansı? Vergi, ticarət, bir də rabitə islahatlar. Bu bölmələrdən çaşdırıcı suallar üçün. Məsələn, vergi islahatına görə biz bilirik ki, vergi toplanmasını mahal hakimindən verdi mərkəzi divana. Baba bununla bağlı, buna diqqət eləmək lazımdır. Ticarət islahatına görə nə etmişdi? Vahid ölçü, çəki, pul sistemi yaratmışdı. Rabitə islahatına görə isə nə etmişdi? Deməli, hər üç fərsəxdən bir rabitə dayanacaqları yaranmışdı. Bu kimi çaşdırıcı suallar qəbula düşə bilər.